Salam əziz şagirdlər, yenidən hər birinizi xoş gördük. Bugün biz sizinlə 4-cü bölmənin ümumiləşdirici təkrar dərsini işləyəcəyik uşaqlar. Bu deməkdir ki, biz artıq 4-cü bölməni bitirmişik. 4-cü bölmədə biz sevimli nağıl qəhrəmanları haqqında bir çox fərqli hekayələr, nağıllar oxuduq. Elə sizə 1-ci, 2-ci tapışıqlarda həmin nağıllar, hekayələr haqqında verilən sualdır. Birinci sualda uşaqlar, bu bölmədə oxuduğunuz əsərlərdən hansıları mənfi obrazlar olduğunu seçməyi sizdən istəyir. İkinci sualda isə hansı ədəbi qəhrəmana oxşayardın soruşur və seçimini əsaslandır deyir. Uşaqlar, seçimini əsaslandır bu deməkdir ki, siz əgər bir qəhrəmana oxşamağı istəyirsinizsə və onun adını yazırsınızsa, mütləq bunu nə üçün seçdiyinizi, həmin qəhrəmanın hansı xarakteri xüsusiyyətini xoşladığınızı və buna səbəb nə olduğunu mütləq qeyd edirsiniz və dediyinizi əsaslandırırsınız. İndi isə uşaqlar, gəlin 3-cü tapşırığa baxaq. 3-cü tapşırıqda uyğunluğu müəyyən etməklə mürəkkəb sözlər düzəl və dəftərində yaz. Diqqət edirik sözlərə baxırıq. Gəlin elə 1-ci sözdən başlayaq. Gecə, düşmən, bir, bəy, yoxsa gündüz? Doğrudur, gecə, gündüz. Bəs yaxşı uşaqlar, gecə, gündüz necə yazılacaq? Doğrudur, defisə yazılacaq. Çünki iki əks mənalı sözdür və əks mənalı mürəkkəb sözlər defisə yazılır. Gəlin yazaq uşaqlar. Gecə, gündüz. Növbəti sözə baxırıq. Meşə, düşmən, bir, bəy. Meşə, bəy, bəli. Bu sözü isə uşaqlar birlikdə yazılacaq. Çünki meşə bəyi iki müxtəlif mənalı sözün birləşməsindən yaranıb. Meşə bəyi. İndi isə gəlin növbəti sözə baxaq. Dost, düşmən, bir. Bəli, dost, düşmən. Bəs uşaqlar, dost, düşmən sözü necə yazılacaq? Defisdə yazılacaq, doğrudur. Çünki əks mənalı sözdür. Gəlin yazaq. Dost, düşmən. Və sonuncu, əl bir sözü bu sözdə bitişik yazılacaq. Çünki iki müxtəlif mənalı sözdür. Əl bir. Dördüncü tapşırığa baxır uşaqlar. Verilmiş sifətlərdən daxili keyfiyyətləri ifadə edən sözləri seç. Uşaqlar, biz keçən dərslərdə sizinlə daxili keyfiyyət nədir? Bu haqda danışmışdıq. İndi isə gəlin sözlərə baxaq. Gözəl. Gözəl, biz gözlə bunu görə bilirik. Düzdürmü uşaqlar? Bu, hər hansı bir şəxsin mi, əşyanın mı xarici xüsusiyyətidir. Odur ki, bu sözü daxili keyfiyyət kimi seçə bilmərik. Ağıllı. Doğrudur. Ağıllı daxili keyfiyyətdir. Sarı. Bu, rəng bildirir uşaqlar. Əlamət bildirir. Odur ki, bu sözü seçmirik. Çalışqan. Bəli, bu daxili keyfiyyətdir. Biz bu sözü qeyd edə bilərik. Dairəvi. Dairəvi masa. Bu, uşaqlar, əlamət bildirir, formasını bildirir. Odur ki, bu sözü daxili keyfiyyət kimi seçə bilmərik. Gümrah. Doğrudur uşaqlar, bu daxili keyfiyyətdir. Turş. Turş nəyinsə dadını bildirir. Düzdür mü uşaqlar? Dad keyfiyyət bildirir. Növbəti sözümüz tənbəl. Bəli, tənbəl mənəvi keyfiyyəti bildirən sifətlərdir. Odur ki, biz daxili keyfiyyət kimi bunu qeyd edə bilərik. Həmçinin zarafatçıl, bu da daxili keyfiyyətə aid olan sifətdir uşaqlar. İndi isə 5-ci tapşırığa baxırıq. Sözləri xüsusi isim kimi cümlələrdə işlət qeyd olunub. Uşaqlar, yazılan sözlərə diqqət etsək, görərik ki, bu sözləri biz həmçinin cümlədə ümumi isimlər kimi işlədə bilərik. Həmçinin xüsusi isimlər kimi, yəni şəxs adları kimi istifadə edə bilərik. Gəlin bir neçəsinə cümlə quraq və geri qalan sözləri isə siz özünüz sərbəst şəkildə cümlədə qurub və dəftərinizə yazacaqsınız. Xəyal. Bu sözü əgər biz şəxs adı kimi cümlədə qursaq,
Məsələn, belə bir cümlə quraq. Xəyal mənim qardaşımdır və o dərslərini çox yaxşı oxuyur. Uşaqlar, əgər biz şəxs adı kimi xüsusi isimləri cümlələrə işlədiriksə, bu zaman həmin sözlər cümlənin əvvəlində, ortasında və yaxud da sonunda mütləq böyük hərflə yazılacaq. Bunu da yadımızda saxlayaq. Digər sözə diqqət edək. Arzu. Arzu nənəsi ilə gedəndə çox sevinir. Burada da biz Arzunu şəxs kimi qeyd etdik. Murad. Gəlin, indi elə bir cümlə quraq ki, burada Murad cümlənin ortasında işlənsin. Məsələn, mən, qardaşım və Murad məktəbə hər gün birlikdə gedirik. Uşaqlar, burada biz cümlənin ortasında Murad sözünü böyük hərflə yazacağıq. Belə uşaqlar, siz artıq yerdə qalan digər sözləri isə özünüz sərbəst şəkildə dəftərinizdə cümlədə qurub yazacaqsınız. İndi isə 6-cı tapşırığa baxaq. Cümlələri dəftərinə köçür. Siz bu cümlələri dəftərinizə köçürəcəksiniz və sifətlərin altından xətt çək, onları aid olduğu isimlərlə birgə seçib yaz. Gəlin bir neçəsini birlikdə müzakirə eləyək. Sonra isə siz bunun qalanını dəftərinizdə özünüz sərbəst şəkildə yazacaqsınız. Birinci cümləyə baxaq. Ana qızının səliqəli otağına baxıb gülümsündü. Uşaqlar, diqqət etsək, burada səliqəli otaq sözündə qeyd edək. Səliqəli otaq. Otağın əlaməti necədir? Səliqəli olması, düzdürmü? Deməli, siz bunu, həmin bu səliqəli otaq sözünü seçib dəftərinizə yazacaqsınız. Digər cümləyə baxaq. Nurani qoca başını razılıqla tərpətdi. Qocanın əlaməti verilib nurani. Necə nurani? Seçək bunu da. Nurani qoca. Üçüncü cümləyə baxaq. Uşağın şarı hündür ağacın budağına ilişib qalmışdı. Diqqət edək, necə ağac? Hündür. Görürsünüzmü uşaqlar? Hündür ağacın əlaməti hündür olmasıdır. Deməli, bu şəkildə seçib biz dəftərimizdə yazacağıq. Geri qalan cümlələr isə siz sərbəst şəkildə yerinə getirəcəksiniz uşaqlar. Dostlar, artıq dərsimiz yekunlaşdı. Mən yenidən sizə virusdan qorunmağı məsləhət bilirəm. Biz virusdan qorunmaqla daha sağlam ola bilərik və dərslərimizə davamlı qoşula bilərik. Virusdan qorunmaq üçün əlbəttə ki, gigiyenik qaydalara əməl etməliyik, tez-tez əllərimizi yumalıyıq və maska taxmalıyıq, digər insanlarla ara məsafəsini gözləməliyik. Beləcə uşaqlar virusdan daha yaxşı qoruna bilərik. Sağ olun uşaqlar, gələn dərslərdə görüşənə dək. Salam əziz uşaqlar, xoş gördük sizi. Bizim bugünkü dərsimiz çoxbucaqlının perimetri olacaq. Uşaqlar, çoxbucaqlının uzunluqları cəmini tapmaq bizə nə üçün lazımdır? Düzbucaqlı formalı bağın kənarına hasar çəkilərkən, düzbucaqlı yaxud kvadrat formalı futbol meydançasının kənarlarına məftil çəkilərkən, istənilən şəkil üçün haşiyə hazırlayarkən, əvvəlcə biz şəkilin tərəfləri uzunluğunu cəmini tapmalıyıq ki, haşiyə hazırlaya bilək. Eləcə də süfrənin kənarına lint çəkilərkən bizə onun tərəflərinin uzunluğu lazım olur. Uşaqlar, gəlin burada çoxbucaqlara baxaq. Tərəflərinin uzunluqları cəmi perimetrdir. Hər bir çoxbucaqlıya aid ifadəni müəyyən edək. Baxın uşaqlar, düzbucaqlıdır. Düzbucaqlının eni 4, uzunluğu 6 cm-dir. Bilirik ki, düzbucaqlının qarşı tərəfləri bərabərdir. Deməli, bura 4 cm-dirsə, bura da 4 cm-dir. Bura 6 cm-dirsə, bura da 6 cm-dir. Düzbucaqlı perimetrini tapmaq üçün nə edirik? Tərəflərinin uzunluqları cəmini tapırıq. Baxaq uşaqlar, 4 cm, üstə gəl 6 cm, üstə gəl qarşı tərəfi 4 cm və 6-nın qarşı tərəfi 6 cm. 20 cm edər. Deməli, düzbucaqlının perimetri 20 cm-dir. Bu isə kvadratdır. Kvadratın bütün tərəfləri bərabərdir. Əgər bir tərəfin uzunluğu 3 cm-dirsə, deməli, bütün tərəflərin uzunluğu 3 cm-dir. Gəlin baxaq uşaqlar. 3 cm, üstə gəl 3 cm, üstə gəl 3, üstə gəl 3 cm. Bu kvadratın perimetri 12 cm-dir. Bu isə bərabər tərəfli 3 bucaqdır. Əgər bərabər tərəflidirsə, deməli, bir tərəfin uzunluğu 5 cm-dirsə, deməli, digər tərəflərin uzunluğu da 5 cm-dir.
Ona görə biz 5, üstə gəl 5, üstə gəl 5 formasında perimetri tapacağıq. Bu figurun perimetri 15 cm-dir. Bu isə bərabər yanlı üç bucaqdır. Oturacağı 3 cm, yanları isə 4 cm-dirsə, deməli burada 4 cm-dir. Çünki bərabər yanlı üç bucaqdır. Bu üç bucağın perimetrini tapmaq üçün 4-ün üzərinə 4-ü gələcək və üzərinə 3-ü gələrək uzunluqları cəmini tapacağıq. Sonra müxtəlif tərəfli üç bucaq. Müxtəlif tərəfli üç bucağın bütün tərəflərinin uzunluqları fərqlidir. Baxın uşaqlar, 3, 5 və 6 cm-dir. Deməli, perimetr demişik ki, tərəflərinin uzunluqları cəmidir. Ona görə 3, üstə gəl 5, üstə gəl 6 formasında yazacaq. Müxtəlif tərəfli üç bucağın perimetri 14 cm oldu. Bu isə 4 bucaqlıdır. Baxın uşaqlar, 4 bucaqlının 4 tərəfi var və hər tərəfi müxtəlif uzunluqlara malikdir. Deməli, biz bu fiqurun perimetrini tapmaq üçün uzunluqları cəmini tapmalıyıq. 7 cm, 4 cm, üstə gəl 7 cm, üstə gəl 2 və üstə gəl 8 cm. Tərəflərin uzunluqlarının toplama ardıcılıqlarını dəyişsək, perimetr dəyişərmi? Xeyr, dəyişməz. Nəyə görə? Çünki toplananların yerini dəyişəndə cəm dəyişməz. Yəni, biz 7, üstə gəl 2, üstə gəl 8, üstə gəl 4 formasında da yaza bilərik. Cəm dəyişməz. Perimetr 21 cm olaraq qalacaq. Gəlin tapşırıqları həll edək. Şəkildə hansı fiqurlar verilmişdir? Hər bir fiqurun perimetrini tapın. Uşaqlar, baxaq, bu hansı fiqurdur? Kvadratdır. Kvadratın 4 tərəfi var və hər tərəfi bərabərdir. Kvadratın tərəfi 7 cm-dirsə, perimetr bərabərdir. Tərəflərinin uzunluqları cəminə 7 cm, üstə gəl 7 cm, üstə gəl 7 cm, üstə gəl 7 cm. Neçə bərabər olar uşaqlar? 7 üstə gəl 7, 14. 14 üstə gəl 7, 21. 21 üstə gəl 7, 28 cm edər. Uşaqlar, bunu biz başqa cür necə tapa bilərik? Kvadratın neçə tərəfi var? 4 tərəfi var. Hər tərəfinin uzunluğu neçə cm-dir? 7 cm. Biz kvadratın perimetrini 4-ü 7-yə vurmaqla da tapa bilərik. Yəni, perimetr bərabərdir 7 cm vur 4. 7 vur 4 neçə edər? 28 edər. Bu fiqur düzbucaqlıdır. Düzbucaqlının qarşı tərəfləri bərabərdir. 3 cm, 3 cm, 7 cm, 7 cm. Düzbucaqlının perimetrini necə taparıq? Bunun üçün biz tərəflərinin uzunluqları cəmini tapmalıyıq. Yəni, perimetr bərabərdir 3 cm, üstə gəl 7 cm, üstə gəl 3 cm, üstə gəl 7 cm. Neçə edər? 3 üstə gəl 7, 10. 10 üstə gəl 3, 13. 13 üstə gəl 7, 20 edər. Deməli, düz bucaqlının perimetri 20 cm-dir. Uşaqlar, bu üç bucaqların isə perimetrini özünüz sərbəst şəkildə dəftərinizdə həll edin. Baxın, uşaqlar, bu üç bucaq bərabər tərəfli üç bucaqdır. Bu isə bərabər yanlı üç bucaqdır. Bunların perimetrini dəftərinizdə sərbəst şəkildə tapın. Uşaqlar, biz o fiqurlarla yanaşı, müxtəlif formalı fiqurların da perimetrini tapa bilərik. Onların tərəflərin uzunluqları verilibsə, perimetrini tapmaq üçün tərəfləri uzunluqlarını toplayacaq. İndi gəlin bu fiqura baxaq. Bu fiqurun bütün tərəflərinin uzunluqları verilib. Perimetrini tapaq. Perimetr bərabərdir. 5 cm. Üstə gəl 5 cm. Üstə gəl 2 cm. Üstə gəl 4 cm. Üstə gəl 3 cm.
Ve üste gel 1 santimetre. Gəlin perimetri tapaq. 5, üstə gəl 5, 10, üstə gəl 2, 12, üstə gəl 4, 16, üstə gəl 3, 19, üstə gəl 1, 20 edər. 20 santimetr. Deməli, bu fiqurun perimetri 20 santimetrə bərabərdir. Gəlin, indi isə bu fiqura baxaq. Bu hansı fiqurdur uşaqlar? Trapeziyadır. Bəli, demişik ki, trapeziyanın yalnız iki qarşı tərəfi paraleldir. Digərləri isə paralel deyil. Baxın uşaqlar, bu fiqurun perimetrini tapmaq üçün perimetr bərabərdir 5 cm, üstə gəl 4 cm, üstə gəl 5 cm, üstə gəl 6 cm. 5 cm üstə gəl 4 cm 9, 9 cm üstə gəl 5 cm 14 cm, 14 cm-in üzərinə 6 cm gələndə 20 cm edər. Deməli, trapeziyanın perimetri 20 cm-dir. Uzunluğu 11 cm, eni isə uzunluğundan 5 cm kiçik olan düzbucaqlının perimetri neçə cm olar? Uşaqlar, uzunluğu neçə santimetrdir? 11 santimetrdir. 11 santimetr. Əgər bu tərəf 11 santimetrdirsə, bura neçədir? Orada 11 santimetrdir. Çünki demişik ki, düzbucaqlının qarşı tərəfləri bərabərdir. Eni isə uzunluğundan 5 santimetr kiçik olan düzbucaqlının perimetrini tapmaq lazımdır. Əgər eni uzunluğundan 5 cm kiçikdirsə, deməli biz 11 cm-dən 5 cm çıxmalıyıq. 11 cm çıx 5 cm. Neçə edər? 6 cm edər. Doğrudur. Deməli, düzbucaqlının eni 6 cm-dir. Əgər bu tərəf 6 cm-dirsə, qarşı tərəfdə 6 cm-dir. Çünki düzbucaqlının qarşı tərəfləri bərabərdir. İndi isə bu fiqurun perimetrini tapaq. Perimetr bərabərdir 6 cm, üstə gəl 11 cm, üstə gəl 6 cm, üstə gəl 11 cm. 6, üstə gəl 11, 17. 17 cm-in üstünə 6 cm gələndə 23, 23 cm-in üstünə 11 gələndə 34 cm edər. Deməli, düzbucaqlının perimetri 34 cm-dir. Kvadrat və düzbucaqlı formasında olan iki meydançanın ölçüləri verilmişdir. Hər bir meydançanın ətrafında çəkilən çəpərin uzunluğu neçə metrdir? Gəlin, baxaq uşaqlar, kvadratdır. Kvadrat formalı meydançadır və düzbucaqlı formalı meydançadır. Ətrafına çəkilən çəpərin uzunluğu neçə metr olar? Bunun üçün biz nə etməliyik? Perimetrini tapmalıyıq. Perimetrini tapaq. Kvadratın bir tərəfinin uzunluğu 20 metrdirsə, deməli, hər tərəfin uzunluğu 20 metrdir. Çünki kvadratın bütün tərəfləri bərabərdir. Perimetr bərabərdir 20 metr. Üstə gəl 20 metr, üstə gəl 20 metr, üstə gəl 20 metr. Neçə edər? 20 üstə gəl 20, 40, üstə gəl 20, 60, üstə gəl 20, 80 metr edər. Deməli, kvadratın perimetri 80 metr oldu. İndi isə gəlin düzbucaqlıya baxaq uşaqlar. Düzbucaqlını demişik ki, qarşı tərəfləri bərabərdir. Deməli, perimetrini tapmaq üçün bütün tərəflərinin uzunluqlarını cəmləyirik. Yəni, 15 metr, üstə gəl 30 metr, üstə gəl 15 metr, üstə gəl 30 metr, 90 metr edər. Düzbucaqlının perimetri 90 metr oldu. Biz hər bir meydançanın ətrafına çəkilən çəpərin uzunluğunu tapdıq. Kvadrat formalı meydança üçün 80 metr,
Düzbucaqlı formalı meydança üçün isə 90 metr uzunluğunda çəpər çəkilməlidir. Əziz uşaqlar, dərslik səhifə 74-də 3 nömrəli tapşırığı həll edərsiniz. Dostlar, koronavirus pandemiyasının geniş yayıldığı bir dövrdə çox diqqətli olun, özünüzü qoruyun, əllərinizi testi sabunla yuyun, ara məsafəsi saxlayın və tibbi maskalardan mütləq istifadə edin. Sağ olun uşaqlar, sağlam olun. Salam uşaqlar, biz bugünləri sizdən applikasiya düzəldəcəyik. Bu da dəniz canlılarından ibarət olan applikasiya olacaq. Bizə bugünləri mavi rəngdə kağız, narıncı, qırmızı, yaşıl, qara və biraz ağ rəngdə kağız lazım olacaq. Deməli, bu kağızları kənara qoyuruq. Birinci, nə edirik? Mavi rəngdə kağız bizdə fon mənasını daşıyacaq və İndi narıncı rəngi götürərək dairəvi bir əşya götürürük. Ağzı dairəvi forma olan stakan ola bilər və yaxud müxtəlif dairəvi əşya. Onu çevirərək kağızın üzərinə qoyuram və mən markerlə işləyirəm, siz isə sadə qələmlə və üzərindən dairəvi bir forma çəkirəm. Və sonra isə bu dairəvi formanı kəsirəm. Bu bizim xərçəngimizin bədən hissəsi olacaq. Bədən hissəsini kəsəndən sonra deməli kənara qoyuruq kağızımızı və dairəvi hissəni yapışdırırıq. Mavi kağızın orta hissəsinə. Orta hissəsinə deməli yapışqanı çəkirik. Və gördüyünüz kimi xərçəngimizin bədən hissəsi hazır oldu. İndi nə etməliyik biz sizlə? İndi bizə bir neçə sayda deməli dairəvi Amma bu dairə artıq kiçik ölçüdə olacaq. Mən bunun üçün sadəcə olaraq deməli, yapışqanın qapaq hissəsini götürürəm. Qapaq hissəsini götürərək narıncı rəngdə təxminən 10 dənə dairə kəsirəm. Onun üçün əvvəlcə mən dairəni deməli, qapaq vasitəsi ilə çəkdim və nə edirəm? Kağızımı qatdalayıram dairənin ölçüsündə. Dairənin ölçüsündə kağızımı qatdalayıram və artıq bir dairə əvəzinə mən üst-üstə iki dairə kəsəcəyim və vaxta qənaət edirəm. Və tez-tez dairələri çəkirik. Deməli, 5 dairə çəkərək biz artıq 10 dairəni kəsəcəyik. Gördüyünüz kimi 5 dairəni çəkdim. İndi isə başlayıram qayçı ilə kəsməyə. Əvvəlcə aralarını kəsirəm ki, mənə rahat olsun. İndi isə bir-bir bu dairələri əlimdə bərk tutaraq sürüşməsin deyə. Bax, belə əlimdə fırladaraq, sol əlimdə fırladıram, sağ əlimlə isə kəsirəm. Gördüyünüz kimi bir dairəni kəsdim və artıq iki dairəm var. Qoyuram kənara, keçirəm o birisi dairələri kəsməyə. Və sonuncu dairəni kəsib. İndi isə biz deməli xərçəngimizin göz hissəsini düzəltmək üçün nə etməliyik? Bunun üçün bizə 2 dənə zolaq lazım olacaq. Bu zolağı deməli kağızın kənar hissəsindən 2 zolaq kəsirik. Müəyyən ölçüdə vacib deyil ki, istədiyiniz qalınlıqda kəsə bilərsiniz.
Və bu xətti iki yerə bölürük. Bunuz formasında hər iki tərəfinə babələ yapışdırırıq. İndi isə yapışqanı götürərək alt hissəsinə çəkirəm kağızımın və yapışdırıram. Və o birisi gözü də yapışdırıram. İndi isə baş hissəsini yapışmayan yerlərini biraz səliqəyə salıram. Mən nə edirəm? Uşaqlar, biz götürdük bu dairələrin ikisini və ikisinə yapışqan çəkərək xərçəngin göz hissələrini düzəltdik. İndi isə keçirik xərçəngimizin ayaqlarına. Bunun üçün nə etməliyik uşaqlar? Biz bu kəsdiyimiz dairələri hamısını yarı bölürük. Yarı bölürük, qatdalayırıq və yığırıq. Səliqə ilə belə qatdalayıb yığırıq. Yığandan sonra deməli, hər tərəfdən 3 ayaq eləyə bilərsiniz və yaxud 4 ayaq eləyə bilərsiniz. Bu sizin fantaziyanızdan asılıdır. Mən istərdim ki, hər tərəfə deməli, 3 ayaq yapışdırım. Gördüyünüz kimi, mən bir tərəfini yapışqan edərək deməli, xərçəngimizin ayaqlarını bax belə yapışdırmağa başlayıram. Bir tərəfi isə açıq qalır. Və simmetrik olaraq əks tərəfdən də həmin ayaqları belə yapışdırıram. Və son ayaqları yapışdıraraq bədən hissəsini tamamlayıram. İndi mənə qalır gözlərini tamamlamaq. Gözlərini tamamlamaq üçün mənə ağ və qara kağız lazımdır. Deməli, ağ kağızı götürərək iki dairə kəsirəm. Dairəni kəsmək üçün yenə ən asan üsul vərəqi qatdalayıb, ikisini birdən kəsməkdir. Onun üçün sadə qələmlə dairəvi formanın ətrafını çəkirəm və kəsirəm. Bu dairə biraz, deməli, xərçəngin göz hissəsindən kiçik olmalıdır. Ona görə mən nə etməliyəm? Mən bunu biraz olduğu ölçüdən çalışmalıyam ki, kiçik kəsim. Və yaxud evdə daha kiçik dairəvi bir əşyanız varsa, onu istifadə etmək daha gözəl olardı. Məsəl üçün, daha kiçik ölçülü qapaq olsa, bu işimizə daha çox kömək edər. Deməli, artıq mənim iki dairəm hazırdır, gördüyünüz kimi. Və bu dairələri mən yerləşdirirəm. Düz xərçəngim gözlərinə. Gördüyünüz kimi gözün ağını da artıq yapışdırdıq. İndi bizdə qaldı gözün qarası. Bir dənə dairə çəkirik qara vərəqin üzərində. Sadə qələm qara vərəqin üzərində çox gözəl görsənir. Və bu dairə ağ dairədən kiçik olmalıdır. Və yenə də kəsirik. Kiçik ölçülü bir dairə. Mən eyri qapaqla kəssəm də çalışıram kəsəndə onun ölçüsünü kiçildim. Sizsə daha kiçik bir formadan istifadə edin.
İndi nə etməliyik? Ən maraqlı hissəsi. Dairəvi kağızı yarı böldük və ortadan kəsirik. Bu iki gözümüzün qarası olacaq. Yəni xərçəngin iki gözünün qarasını istifadə edəcəyik. Nə etməliyik indi? Diqqətlə mənə baxın. Ağ fonun üzərinə qoyum ki, daha yaxşı görəsiz. Orta hissəsindən üç bucaq kimi kəsib çıxardırıq. Bir dəqiq əlinizdə səliqə ilə tutun. Və orta hissəsindən belə üç bucaq kimi kəsin. Və bunu kəsəndən sonra yapışqana yapışdıraraq gözü yerinə yapışdırın. Gördüyünüz kimi mən gözünü yerinə yapışdırdım. İndi isə bizə qalır markeri götürərək xərçəngimizə gülməli bir ağız çəkmək. Markeri götürərək yarım dairə formasında xərçəngimizə belə ağız çəkirik. İndi nə etməliyik uşaqlar? Bilirsiniz ki, xərçəng əsasən suyun dibində yaşayır və ona görə yaşıl rəngdən istifadə edərək aşağıya yosunlar əlavə edirik. Yosunlar əlavə etmək üçün isə bizə dairələr lazımdır və yaxud uzun sof formada yosunlar lazımdır. Buna görə də yenə də mən qatdalayıram vərəqi. Çünki bir fiquru neçə dəfə kəsməyə vaxt itirmim və dalğalı formada bax belə yosunlar kəsirəm. Gördüyünüz kimi 3 xətti birdən kəsdim və bunun aşağı hissəsinə gördüyünüz kimi belə yapışdıram yerinə. İstədiyiniz formada yapışdıra bilərsiniz yosunları. Bu vərəqdən çıxada bilər, çünki bizim applikasiyamız biraz qabarıq applikasiyadır və o birisi tərəfə yenə də yenə də gördüyünüz kimi 3 dənə yosun çəkdim və kəsdim və indi onu da o birisi tərəfə yapışdırıram. İstəsəniz dairəvi formada görürsünüz ki, mən burada dəqiqliyə də fikir vermirəm. Dairəvi formada belə təpəciklər kəsirəm. Vərəqi qatdalayandan sonra və o formada vərəqlərimi yapışdıracağım indi bu aşağı hissəyə. İstədiyiniz kimi yapışdıra bilərsiniz. Qabarıq formada olsun əsas. Və işimizi beləliklə tamamlayırıq. Yosun hissəsini bitirdikdən sonra və son yaşıllığı yapışdıraraq deməli dəniz canlısı olan xərçəngin applikasiyanın köməyi ilə beləcə təsvir edirik. Və beləliklə uşaqlar bugünləri biz sizlə deməli rəngli kağızların köməyi ilə dəniz canlısı olan xərçəngi təsvir etdik. Sağ olun uşaqlar, gəlin dərslərimizə qədər.